İrəvan deyəsən imzaladığı üç tərəfli bəyanatdan imtina edir. Əslində heç də təəccüblü deyil. Az sonra Armen Qriqoryanın qalmaqallı bəyanatı haqqında ətraflı bəhs edəcək dəyərli izləyicilərimiz. Hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara diqqət. Milli Məclisin növbədən kənar sessiyasının növbəti iclası başladı. Deputatlar hansı məsələləri müzakirə edir? Bakıda dəniz sahilində təhlükəli vəziyyət, əraziyə naziri əməkdaşları cəlb edildi. Mən də bax bu konfetlərlə, bu konfetli, nanəlidir, necə, ancaq bununla. Bütün günündə öskür, quru öskürəkdir boğazdan. İnsanların səhhətinə belə mənfi təsir göstərən ağac hansıdır? İndi isə daha ətraflı. Milli Məclisin növbədən kənar sessiyasının növbəti iclası başlayıb. İclasda çıxış edən millət vəkili Siyavuş Novruzov, Ulu Öndər Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışından, dövlətçiliyimizin və xalqımızın qurtuluşundan danışıb. Azərbaycanın bütün nailiyyətləri ümumilli liderin qayıdışı ilə başladı. Azərbaycanda olan hər müddə, hər cəmərcilik, vətəndaş müharibəsinin qarşısı alınması, dövlət çevrilişlərinin qarşısı alınması, qardaş qanının tökülməsinin qarşısını aldı ümumilli lider. Azərbaycanda sivil yolla, seçki yolla, demokratik yolla insanların seçilməsi və hakimiyyətdə təmsil olunmasının əsasını qoydu. Vaxtı ilə hakimiyyətdə olmuş AXC müsavat cütlüyünün həmişə tez-tez sadaladığı bir söz vardı. Burada istər İsa Qəmbər, parlamentin sədri, istər Tanah Hüseyin qeyd edirdi ki, biz silah yolu ilə gəlmişik, bizə ancaq silah yolu ilə devirmək olar. İndi demokratiyadan dən vuranlar, insan hüquqlarından dən vuranlar bu cür ideya ilə Azərbaycan cəmiyyətinə özlərini sırıyırdılar və vaxtı ilə Azərbaycanda elə dövlət çevrilişi yolu ilə də hakimiyyətə gələn istər 14 mayda, istərsə də 24 oktyabrda Naxçıvan Muxtar Respublikasında çevrilişə cəhd göstərən həminki qüvvələrin Azərbaycanda dövlət çevrilişi yolu ilə hakimiyyətə gəlmə bəlasına ümumilli lider son qoydu və Azərbaycanda demokratik, azad, gözəl bir respublika qurdu ki, bugün modern respublikamız inkişaf edir. Bugün cənab prezidentin rəhbərliyi altında islahatlar həyata keçirilir. Hər tərəfli islahat gedir. Azərbaycan öz ərazi bütövlüyünü təmin eləyibdir. Azərbaycan artıq öz inkişaf etmiş Avropa ölkələrinin sırasındadır. Və bugün Azərbaycandan seçki texnologiyalarını, Azərbaycandan idarə etməni, Azərbaycanda iqtisadiyyata investisiyaların qoyulmasını öyrənirlər. Azərbaycan dünyaya yeni bir baxışla doğdu və bütün bunlar hamısı ümumilli liderin Azərbaycan xalqı qarşısında olan xidmətləridir ki, bəs bu qayıdış gününə biz borcluyuq ki, o qayıdış olmasaydı bu hadisələr baş verə bilməzdi Azərbaycanda və ona görə də mən hesab edirəm ki, bu 30 illik ərzində görülən işlərin hər birinə biz qiymət verdikcə ümumilli lideri xatırlamalı, onun gördüyü titanik fəaliyyəti yada salmalı, qeyd etməli və gənc nəsillərə Azərbaycanı hansı bəladan qutarıb bugünkü Azərbaycana gətirib çatdırmalı. Xarici İşlər Naziri Ceyhun Bayramovla İranlı həmkarı Hüseyn Əmir Abdullahyan arasında telefon danışığı baş tutub. Söhbət zamanı iki ölkə arasında münasibətlərin cari vəziyyəti, bəzi mövcud problemlər və onların həlli məsələləri müzakirə edilib. Qeyd edilən istiqamətlərdə ölkələrin adiyyatı qurumları arasında danışıqların və qarşılıqlı təmasların davam etdirilməsinə dair razılıq ifadə olunub. Tərəflər arasında həmçinin bir sıra regional məsələlər ətrafında müzakirələr aparılıb. İrəvan artıq təkcə faktiki deyil, həm də hüquqi olaraq imzaladığı üç tərəfli bəyanatın icrasından imtina edir. Kalibr layihəsinin növbəti süjetində Armen Qriqoryanın qalmaqallı bəyanatından bəhs edilib. Kalibr layihəsinin YouTube kanalında yayımlanan növbəti süjet Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın qalmaqallı bəyanatına həsr olunub. Video materialı müəllifləri Ermənistanın Zəngəzur dəhlizi boyu nəzarət funksiyasını Rusiya tərəfindən verməyəcəyi ilə bağlı siyasətçinin məlum fikirlərini üç tərəfli bəyanat üçün rekviyim kimi qiymətləndirirlər. İrəvan artıq təkcə faktiki olaraq deyil, həm də hüquqi olaraq imzaladığı üç tərəfli bəyanatın icrasından imtina edir. Əlbəttə ki, Ermənistan bunu inkar edir və 10 noyabr 2020-ci il bəyanatına sadiq qaldıqlarını bildirirlər.
lakin biz əlbəttə ki, oxumağı və təhlil etməyi bacarırıq deyə sujetdə bildirilir. Hazırda dünyada cərəyan edən proseslər fonunda yeni formalaşdırılan hökumətlə daha inamlı və qlobal siyasətdə təsir gücünə malik Türkiyənin şahidi olacaq. Yeni kabinet üzvləri ilə qardaş ölkədə əslində daha əvvəl koordinasiyalı şəklində gedən proseslər yenə həmin ardıcılıqla davam edəcək. Türkiyə yeni 100 il strategiyasını israrla həyata keçirəcək. Yeni tərkibli hökumətlə yeni 100 il strategiyasına davam edən Türkiyə öz dövlətçilik standartlarını və milli dəyərlərini dünyaya nümayiş etdirməkdədir. Son seçkilərdən sonra ən çox müzakirə predmetinə çevrilən yeni hökumətin tərkibi ətrafında müzakirələr isə səngimək bilmir. Sözü gedən seçkilərdən sonra bir daha bəyan edildi ki, rəsmi Ankara və Bakının müttəfiqlik siyasəti regionda bütün dünyanın hesablaşmalı olduğu yeni güc mərkəzi yaradıb. Türkiyə artıq beynəlxalq səviyyəli siyasi ssenariləri pozmaq, redaktə etmək və öz siyasətini diktə etmək gücünə malikdir. 21-ci əsrdə qlobal mənada dünya lideri kimi tanınan Prezident Rəcəb Tayyib Ərdoğan yaxşı bilir ki, ölkədə sabitliyin qorunması, eləcə də yeni Türk 100 ili strategiyasının pozulmaması üçün məhz parlamentin fəaliyyəti saxlanılmalıdır. Yüksək natiqliyi, qətiyyəti ilə seçilən təcrübəli siyasətçi Numan Qurtulmuş, Can Azərbaycan ifadəsi ilə könülləri oxşayan Mövlüt Çavuşoğlu, Hulusi Akar və Süleyman Soylu kimi açıq və inatkar siyasətçilərin parlamentdə təmsil olunması heç də təsadüfi deyil. Bu şəxslər illərdən bəri rəhbərlik etdikləri sahələrə aid təcrübələr əsasında parlamentdə eyni funksiyalı strateji missiya həyata keçirəcəklər. Bu anlamda Xarici İşlər Naziri Hakan Fidan ilk növbədə Türkiyənin Yaxın Şərq, Şimali Afrika və Cənubi Amerika, həmçinin Qaradəniz və Aralıq hövzələrinin sahil ölkələri ilə münasibətlərinin inkişafında böyük uğurlar qazanacaq. Türkiyə xarici siyasət daha da şaxələndirməkdə israrlıdır. Hər zaman müasirləşən Türkiyə böyük sürətlə geniş coğrafiya məhz humanizm və quruculuq siyasəti ilə yayılır. Ötən dövrdə Türkiyə prezidentinin sözcüsü kimi ölkə və dünya ictimaiyyətinin yaxşı tanıdığı fəlsəfi düşüncələri, musiqi istedadı, nadir ictimai yanaşmaları ilə diqqət mərkəzində olan İbrahim Kalının Milli İstihbarat Təşkilatı adlı təhlükəsizlik qurumuna rəhbər təyin edilməsi isə əslində Hakan Fidan və Mövlüt Çavuşoğlunun yeni missiyalarının məntiqi davamıdır. Məhz bu üçlüyün fəaliyyəti öz-özlüyündə xarici siyasət, diplomatiya və media işlərində yüksək dinamika ilə xarakterizə olunan sintez yaradacaqdır. Milli Müdafiə Naziri Yaşar Gülər və Daxili İşlər Naziri Əli Yerlikaya güc strukturlarının idarə olunmasında böyük təcrübəyə malik şəxslərdir. Onların hər ikisi istər terrorizmlə, istərsə də digər mütəşəkkil transmilli cinayətlərlə mübarizədə geniş informasiyalı və xüsusi bacarıqlara malik şəxslərdir. Yeni hökumətin tərkibi formalaşdıqdan bəri qısa zaman kəsiyində Türkiyədəki idarə etməyə nəzər yetirdikdə bir daha görürük ki, dövlətin siyasi kursu əzmlə qorunur. Bu da yaxın zaman kəsiyində Avrasiya məkanındakı bütün proseslərdə öz nəticəsini göstərəcək. Davam edirik. Paytaxtın Xəzər rayonunda dənizin sahilindən əl qumbarası aşkarlanıb. Fövqəladə Hallar Nazirliyinə daxil olan məlumat əsasında qurumun xüsusi riskli xilas etmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Baxış zamanı aşkarlanan sursatın döyüş tədbiqinə yararlı F1 əl qumbarası olduğu müəyyən edilib. O mütəxəssislər tərəfindən zərərsizləşdirilmək üçün ərazidən götürülüb. Son vaxtlar insanlar arasında allergik xəstəliklərdən əziyyət çəkənlərin sayı çoxalıb. Buna səbəb kimi isə əksər vaxtlarda bitkilər, ağacların tozlanması göstərilir. Elə Sumqayıt sakinləri də bundan şikayətçidir. Bu məsələdə xüsusilə qovaq ağaclarının adı çəkilir. Yay fəslinin astanasında olduğumuz bir vaxtda Sumqayıtın bəzi prospekt və küçələri ağ örpəyə bürünüb. Kadrlara baxanlar elə təsəvvür edə bilərlər ki, bura qar yağıb. Bu ağ örpəyi yaradan isə Cənubi Qafqaz qovağı kimi tanınan turanga ağaclarıdır. Yaz aylarında bu ağacların tozcuqları asma və allergik xəstəlikləri olanlara mənfi təsir edir. Yəni bunlar belə tozlanma vaxtı bizə çox böyük təsir eləyir də. Mən özüm asma adamam, indi də istidim maska ilə gəzə bilmirəm. Bu ağacların tüküb buraxmağı allergiyaya qarşıdır. Mən də bax bu konfetlərlə, bu konfetdir, nanəlidir, ancaq bununla. Bütün günü də öskürək, quru öskürəkdir boğazdan, elə verir.
yaşlı insanlara, xəstəliyi olanlara pis təsir edir bu ağac. Asma xəstəliyinin bu düşmənidir, bir nömrəli, nəfəs alman, nəfəs vermədə, sonra allergiya yaradır insanlarda. Yəni bu ağacların saxlamağı mənlə gəlir ki, heç bir xeyri yoxdur da bunları. Daha çox allergiya həssas insanlarda xəstəlik törədirlər. Bu xəstəliklər əsasən tənəffüs yollarını və dəri xəstəlikləri şəklində özünü göstərir. Tənəffüs yolları olaraq bir allergi krinit şəklində, allergi bronxit və asma şəklində özünü göstərir. Dəridə isə qaşınma, allergik övrə, atopik dermatit şəklində özünü göstərir. Məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, 2019-cu ildə sakinlərin şikayəti ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət edilib. Ümumi rəyə əsasən, müxtəlif ərazilərdə allergiyaya səbəb olan ağaçların bir hissəsi çıxarılaraq şəhərdən kənara aparılıb. Onların yerinə başqa ağaçlar əkilib. Şəhər ərazisində az sayda bu cür ağaçlar qalıb. Aidiyyəti qurumlarla birgə məsələ müzakirə olunacaq və müvafiq tədbirlər görüləcək. Telefonların platasında, mikroxemlərdə qızıl var. Bu iddia nə dərəcədə doğrudur? Sosial media istifadəçilərin də marağına səbəb olan mövzunu əməkdaşımız Minayə araşdırıb. Telefon bordları, telefon plataları. Görürsünüz, dibində çıxan tökülənlər. Sarı idi, sıraz qarşınıb oldu. Bu da o deməkdir ki, qızıl var içində. Görüntülər sosial şəbəkələrdə xeyli marağa səbəb olub. Belə ki, videodakı şəxs iddia edir ki, telefonların sxemində, yəni bu platasında qızıl var. Bu məsələnin nə dərəcədə doğru olub, olmadığını aydınlaşdırmağa çalışacaq. İndi bu axsın, bu süzülüb qutarandan sonra bunu təkrar buna süzəcəm. Bunun içində də çökərtmə eləyəcəm. Çıxardılır, amma bu platalar geri dönüş olunanda bu tamamilə məhv olur. Tərkibində olan bütün materiallar ayrılır. O cümlədən bunun tərkibində olan qızıl da ayrılır. Bunda olan bütün detallardan istifadə olunur. Amma mən bunun tərkibindən tək qızılı çıxardacağım, ondan istifadə eləyəcəm. O sərfəli bir şey deyil. Türkiyədə idim, onda Türkiyədə YouTube-da elə qarşıma çıxdı. Biraz bir ay elə belə maraq üçün baxırdım. Sonra maraqlı gəldi ki, mən niyə eləməyim? Elə başladım videolar izləyə-izləyə, elə əlmə pul keçdikcə alırdım, platanı eləyirdim. 3 dəfə, 5 dəfə səhv elədim, 6-cı səfər düz. Müsahibimiz bildirir ki, hesablamalarına görə təxminən 60-70 ədəd köhnə mobil cihazdan 1 qram qızıl, 2-3 qram gümüş və mis əldə etmək mümkündür. Deyir ki, çıxartmışıq. Yəni, o yəni nağıl danışır da, elə bir şey ola bilməz. Kimsə deyirsə ki, yox, mən bunu kislatada saxlayacağım və yaxud da nədə saxlayacağım, tərkibindən qızıl çıxardacağım, o mümkünsüz bir şeydir. Yəni, o əldə düzəldə biləcək bir şey deyil. Çıxartmaq olsa da belə, onun ona çəkilən xərc ondan çıxan qızıldan daha artıq olar. Kilodan 1 qramı, yaxın 1 qramı keçər çıxar. Elə bir kilo telefondan 30-40 manat ya yaxın pul götürmək olur. Video görüntüdə var ki, bu kislatanın içində saxlayır. Kislatanın içində saxlayandan sonra onun içindən nəyisə çıxardır. Amma bu çiplər elə bir şeydir ki, çipi kislatanın içində bir ayda saxlasa, bu çip parçalanmayacaq, onun içində olan heç bir məhlulu da çıxarda bilməyəcək. Bunun hamısının içində daraşqalar işlənir, həmin xəttlər işlənir. O həmin xəttlərin içindədir o qızıl. Bunun içindən 1 qram qızılı çıxartmaqdan ötəri ən azı 3 qram qızılın xərcini çəkmək lazımdır ki, oradan 1 qram qızıl çıxardaq. Onda belə deyək də, dəniz suyunda da qızıl var. Amma emalı həddindən artıq baha başa gəldiyinə görə dənizdən o qızılı emal eləmirlər. Onda onu da deyək ki, bu dənizin suyunu qaynadaq, onun tərkibindən qızıl çıxardaq. Onu gələk yolunu tapasam, misal üçün, Gəncədə kislat alıram 6 manatdır, gedib Sumqayıtda həmin kislatanı 1 manat 40 qəpiyə alıram. Yerəni tapsam da, ki, satıb gəlir biraz uzuza. Ondan ələbə də baxır, qızılı nətər çıxardırsan tərkibinə. Hə, kilosu 25 manada olur, ondan alır. Komputer ustalarından, telefon ustaları, metallon, tanış. Mütəxəssislərin sözlərinə görə bu proses Yaponiya, Çin, Almaniya və Cənubi Koreya kimi texnologiya sahəsində inkişaf etmiş ölkələrdə xüsusi sexlər vasitəsilə həyata keçirilir. Orada toplanan qiymətli və əlvan metallar təkrar istehsala göndərilir. Başqa sözlə desək, insanların lazımsız bilərək atdığı, istifadə etmədiyi elektronik əşyaların içərisindəki mikroçiplər əslində bir sıra şirkətlərin qazanc mənbəyidir. Lakin ölkəmizdə bu işlə rəsmi şəkildə məşğul olan müəssisə yoxdur. Dəyərli izləyicilərimiz, son dəqiqə xəbərini diqqətinizə çatdırırıq.
Rusiya sülh məramlı kontingenti tərəfindən qeyri-qanuni erməni silahlı dəstələri üçün daşınan hərbi yüklərinin mühafizəsi davam etdirilir. Report xəbər verir ki, təqdim edilən video görüntüdə sülh məramlıların ZTR-82-1 A texnikasının müşayiəti ilə Xankəndi, Kərkicahan, Xəlfəli yolu ilə ermənilərin 4 ədəd yük kamazı, 1 ədəd çən olan kamazı və 1 ədəd uazının hərəkəti aydın görünür. Hərbi kolonla ermənilərin döyüş mövqelərinə təminat daşınması icra edilir. Belə dəyərli izləyicilərimiz, saatın əsas xəbərlərini operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşmək ümidi ilə.